Kitabı tərsinə tutmusan. İcazə versəm, burada oturardım. Buyurun əyləşin. Deyəsən, bura təzə gəlmisən. Hə, təzə gəlmişəm. Bəs siz? Mən 10 ildir buradayam. 10 il? Bugün düz 10 il tamam olur. Yubileyimdir. Yetimsən? Deyirəm, yəni, ərin yoxdur. Yox. Rəhmətə gedib. Ha? Allah rəhmət eləsin. Sağ ol. Ərin yoxdursa, deməli yetimsən. Ərin olsaydı, o nə də gəzirdi.